Belə bir şeydir. Bu olsun deməli 200 dərəcə. Deməli belə bir şeydir. Daxilində götürülmüş A nöqtəsindən. Yəni bu dediyim kimi bu qara xətləri çəkə bilərsiz də bu 200 dərəcə bucağın tilinə perpendikulyar xətlər. Bu göyləri çəkməyə ehtiyac yoxdur amma sənədin sübutu şəkil budur da. Daxilində götürülmüş A nöqtəsindən üzlərə kimi məsafə 5-dir. İndi burada deyir ki, 200 dərəcə bucaq üzlərə çəkilmiş perpendikulyar, hə, üzlərə çəkilmiş perpendikulyarlar arasındakı bucaq demə nə qədərdir? 120-dir. 120 ilə 120 həmin bu qırmızı rəngli bucaq uyğun tərəfləri perpendikulyarlar bucağı olduğu üçün bura olacaq 60. A nöqtəsindən e, deməli 200 dərəcə bucağın tilinə qədər olan məsafəsini soruşur. Bu bura 30-lu, 30 dərəcənin qarşısında katetin bütünün yarısıdır. Yəni bu toplu sualdır, test toplusunda da var bu sual. Belə bir sualdır. Fəzada verilmiş nöqtədən kəsişən iki müstəvinin üzlərinə qədər məsafə. Ya bu da həmin şəkil olduğu üçün o bunu hazır qoymuşam. Demə baxaq. Bəli. İki kəsişən müstəvidə nöqtəni götürdüm. Üzlərinə qədər məsafə 3-3-dür. Tiləkin məsafə e, deməli 3 və 3 şökhatda 2-dir. Baxın. Deyir ki, kəsişmə xəttinə qədər məsafə 6-dır. 6, 6 3-sə bura 30 dərəcədir, 6 3 şökhatda kəssə bura 60 dərəcədir. Deməli bu müstəvilər perpendikulyar imiş. Xətti bucaq dərəcə ölçüsü olacaq 90 dərəcə. Və salam. 64-ə baxaq. ABC üçbucağının C təpəsindən uzunluğu 15 olan CE perpendikuları qaldırılmışdır. Kvadran tərəfi 800 olarsa, Aİ dil bucağının üçbanın sahəsini soruşur. Bine bir kvadratdır. Deyir ki, o, bura A-dır, bura B-dir, bura C-dir, bura D-dir. Hörmətli müdafiimlər. Deyir ki, C təpəsindən. Ya belə, həmişə burada C-ni bura qoysaq daha yaxşı olar sanki. Bel olsun da. Demə A B C D deyir ki C təpasının uzunluğu 15 olan perpendikulyar qaldırılıb. TY e perpendikulyarı qaldırılıb, uzunluğu 15-dir. Kvartın tərəfi 8-dir. A7 üçbucaqının sayını soruşur. <coughs> Deməli A7 üçbucaqının sayını soruşur. Baxın bu bu üçbucaqdan gedir söhbət. Yəni bu fikir verəndə Bunu rənciləyəcəm ki, bilinsin ki, hansı üstuzadan söhbət gedir. Baxın, bu A7 üstuzadır. Bu bir üstuzadır. Hər bir üstuzanın sayısı oturacağı ilə hündürlüyü hasilinin yarısıdır. Bax, məsələn, mən bunu ə, hündürlüyünü çəkə bilərəm. Bu hündürlüyünü çəkirəm. Yəni bu üstuzanın hündürlüyünü çəkdim. Bir dəqiqə səbir olaq. A7 üçbucağının sayəsini tapın. Deməli belə deyək ki, əgər bu adənin orta nöqtəsidsə, bura 4dirsə, bura da 4dirsə, bunu çəkəndə bu şəkildə bu Pifaqor teoremidir. Yəni burada bura 90 dərəcədir, çünki kvadratdır. Demə 90 olduğu üçün 8-in kvadratı 4-ün kvadratı nə eləyəcə bu? 8'in kvartı üstte 4'ün kvartı. Olacak kök hatta 80. Yani 4 kök 5. Daha sonra e, tel, telestirebiliyek sabır olmalıdır. Buna heç gərək yoxdur. Bu bu qara xətlərə heç gərək yoxdur. Səbəb nədir? Bax, fikir verin. İndi izah edirəm. YC kvadrat müstəvisinə perpendikulyardır. CD bu müstəvinin kvadratın bir tərəfidirsə, YDC üçbucağının üstəsi ABCD kvadrat müstəvisinə perpendikulyardır. Perpendikulyardsa, YDC üçbucağının bütün xətləri ABCD-nin bütün xətlərinə perpendikular olacaq. Bura 90-dır və 90-dır. 90-dırsa, işte, təbii ki, bura da 90 olacaqdır. Və bu yaşıl üçbucaq üstüsa, düzbucaqlı üçbucaqdır. Belə düşünürsüz? 15-dir, 8-dirsə, e, belə deyək də, perpendikulyarlılıq orada dey burdadır. Bu hündürlük buy idi axı. 90 dərəcə amma bu biri burdadır. Demə 15 bura, 8 burada, onda bura olacaq 17. Və salam, bura da 8-dir. Yaşıl düzbucaqlı üçbucağın sayəsində 8 * 17 / 2 = 68. Bax belə. Bax belə. Növbəti suala keçəcəyik. ABC-də kvadratın C təpəsindən səbəsindən C təpəsindən CK perpendikular qaldırılıb. Bu da ilə eyni sualdır. Heç bir fərqi yoxdur. Bunu da eyni şəkildə yaza bilərsiz. 68-ə baxaq. Fəzada verilmişdizsa təpə nöqtələrində müstəviyə. Şəklimiz hazırdır. Müstəvi gördüyünüz sarı rəngdə olan fiqurdur. Bax, mənə bir şey deyim. Kəzala verilmiş üçbucağın təpə nöqtələrindən sarı müstəviyə kimi məsafələr 11, 6 və 7-dir. Ağırlıq mərkəzindən həmin müstəviyə kimi məsafəni tap deyir. Bax, bu x-i tap deyir. Bax, fikir ver. İndi necə tapacaq məəllimlər? Ağırlıq mərkəzi bu həmin bu O nöqtəsidirsə Təbəcə bu tepədən başlayaraq 2/1 böl nisbətində bölünür, mediandır. Bu M nöqtəsi həmin bu gördüyünüz bu tərəfin ortası olub, o həm də bax fikir verin, bu trapesiyanın orta xəttidir. Yəni bu trapesiyanın orta nöqtə 9 sm də bura. Yəni bu MH ki var, MH şəkildə gördüyünüz bu trapesiyanın orta xəttidir. Onda bura olacaq 9. Bura 6-dır. Həmin bu şəkli, bu şəbəkəni çıxardım, qıraqda çəkinəm. Bu 6 həmin bu 6-dır. 9 həmin bu 9-dur. Burada çox qarışlıq oldu. Ayırdan çəkib izah edəcəm. Düzbucaqlı trapesiya alınır da, yəni baxın bax belə bir şeydir. Belə qarışlıqlı olanda həmin müəyyən hissəni çıxarıb qıraqda çəkin. Bax bura 6-dır, bura 9-dur. Bu parçağın uzunluğunun delta. Bu da ki sadədir, bunu tapaq belə çəkəndə hündürlüyü bura 6-dır, bura 6-dır, bura da 3-dür. 2 bölü 1 nisbətidir. Bura 2k-dır, bura k-dır. Demə bu parça da demə oxşarlığı əsasən bu parça deməli 3-ün 3/2 hissəsidir. Bura olacaq 2. Deməli axtarılan parçamız x, yəni bu parça olacaq 8 sm. 166-dan sonra gəlir 167 nömrədə suala. Sualımız budur. Toplu da var buna oxşar sual. Alfa müstəvi ilə, eee, deməli alfa bucağımıza gətirir. Şəkli təzədən çəkirəm. Baxaq indi. B bir müstəvidir. Yəni B deyəndə B bir müstəvidir. Deməli deyir ki, A nöqtəsindən AB perpendikulları qaldırılıb. AB perpendikularını qaldırdıq. AB alfa müstəvisinə perpendikulyardır. Deyir ki, BC də CD-yə perpendikulyardır. Yəni belə mail çəkirəm, mail çəkirəm. Mailə perpendikulyar bir dənə parça verirəm. Baxın. Bu BC-dir, bu da D xəttidir. Fikir verin. Yəzu da saxlayın ki, bax bunu ayaqları dedim. Bu çox önəmli bir anlayışdır. Mail müstəvi üzərindəki düz xəttə perpendikulyardırsa, mailin müstəvi üzərindəki proyeksiyası da həmin düz xəttə perpendikulyar olarsa bu məsələni həll etmək üçün bunu bilməyəcək. Deməli BC nə qədərdir? BC 17-dir, AB 15-dir. Pifaqor teoreminə görə 229 321-i bura 8-dir. CD də 6-dır. Şəkildə gördüyümüz bu düzbucaqlıcağın hipotenuzunu tapırıq, olacaq 10. Yəni AD olur 10. Bax belə. Keçəm bu suala. Keçəm bu suala. Demək, bu bərabər tərəfli üçbucaqdır. ABC bərabər tərəf verilmiş ABC. Yəni bunlar 4√2-dami. Bura da 4√2, bura da olur 4 kök altında deməli 2. AC 4√2-dirsə, AD-nin uzunluğunu tapdır. AC-nin dördüncü AD-nin uzunluğunu tapdır. İndi qulaq asın, nə deyəcəm? Bax, fikir verin. 2 mail eynidirsə, onların proyeksiyaları da eynidir. Yəni şəklindəki CD, BD cisı düz xalı bərabər yan düzbucaqlı düzbucaqlı olub. E, Hipotenuzu 4 kvadratdırsa, katetləri olur 4, 4. İndi iki müstəvə arasındakı bucaq dedikdə, işte. onların kəsişmə tilinə perpendikulyar olan Daha doğrusu bucağı soruşmur. Biz bu bucağı da soruşsa, hündürlüyü də soruşsa bu mavi şəbəkəni, mavi üçbucağı qurmalıyıq. Bax bu mavi üçbucaq mütləq qurulmalıdır. Biri bax bu tərəf, bu parça, bu AH ki var. Bərabər tərəfli üçbucağın hündürlüyüdür. Yəni a kök atda 3 bölünsün 2 qaydası, 2 kök atda 3-dür. Bax bura olur 2 kök atda 3. Diyər isə bərabər yan düzbucaqlıdsa median təmbölən hündürlüyü idi. Olacaq 2 kök 2. Məsələn bu bucağı soruşsaydı, 2 hatdakını 2 hatdə sə bölüb kosinusunu götürəcəydiniz. Yəni nisbətin kosinusudur da. AD-nin kvadratı olacaq. Deməli 2 hatdə 3-ün kvadratı 12 - 2 hatdə 2-nin kvadratı 8 elə 4. Deməli AD olacaq 2. Dəqiq səbir olaq a kök hatda 3 burada səhv yazmışam. A 4 deyil, 4 kök hatda 2-dir. Amma indi bu belə olacaq. Bu, bu durumda bura olur 2 kök hatda 6. Bura 2 kök hatda 6-dır. 2 kök hatda 6-nın kvadratı olur 24 - 8 edir 16. Buradan da deməli a də olacaq 4. Və salam. Və bura 4-dür. Bax belə 168-dən sonra keçək 169 nömrəli suala. Şəkildə biraz bir balaza priyam var. Mən o şəkli tezədən çəkəcəyəm sizin üçün. Bax belə. Belə bir şəkildə. Bu iki kəsişən müstəvidir. Şəkil əslində belə olmalıdı, baxın. Daha yaxşı. Dərinini də başqa rəngdə götürəcəm ki, fərqləri bilinsin. Bu bayır bayır bir müstəvidir. Baxın. Düzdür, yazan bu şəkildə də yazma, yaza bilər, o fərqi yoxdur. İndi baxın, biri də bu yaşın müstəvidə, iki dənə müstəvidə, görürsüzmü? Belə bir şeydir, belə bir şəkildir. Deyir ki, alfa və beta müstəvsi. Bu alfadır. Bu isə beta müstəfsisidir. İkiüzlü bucaq 45 dərəcədir. ABCD kvadratının belə bir kvadratdır. Bu sarı müstəv üzərindədir, baxın. Bu olsun A, B, C, D. A müstəfə bu nöqtələrdən. E, deməli hündürlüklər qaldırıram. O hündürlüklərin kəsişmə nöqtəsini digər müstəfədə qeyd edirəm. Bu olsun A1. Bu olsun deməli B1. Bu olsun. D1. Bu da olsun deməli C1. Baxın. C1. Bunları birləşdirirəm. Fikir verin, bu, yox, həfəzədici A1, B1, C1, D1, deməli, paraleoqram, e düzbucaqlıdır. Bu düzbucağın proyeksiyası, ortoqonal proyeksiyası, baxın, bax bu kvadratdır. Demək, o bu, burada belədir ki, ə, tərəfin uzunluğu 6dsa, sahəsi olacaq 36. Sahəsini tapdırım. Ümumiyyətlə yəni, belə bir qayda var, bayaqlar da dedim. Kosinus alfa bərabərdir. S ortoqonal proyeksiya. E, deməli böyünsün S. Yəni belə çıxır ki, kvadrat kvadratın, kvadrat A1 B1 C1 D1-in ortoqonal proyeksiyası sayılır. Yəni alfamız 45 dərəcə, S-imiz deməli 36. Buradan ortoqonal proyeksiyanı tapanda 36-nı vuracam kosinus 45-ə. Yəni kök altında 2 bölücüyə. Cavab belədir 18 kök altında 2. Və salam. Bu növbətə sual da. Xo, növbət suala. 171. Mən bu şəkli belə çəkmişəm. Bu ayaqların nümunəsini göstərdim, çəkib ona görə burada hazır şəkildən istifadə edirəm ki, vaxtım getməsin. Baxın, bax belə bir şeydir. Demə, bu belə bir şeydir. Deməli, şəkildə deyir ki, da 170 qaldı burada. 170-ə baxaq elə birinci. Demə belədir, bir katet müstəvi üzərində olan bərabəranı düzbucaqlı üçbucağın digər kateti öz proyeksiyasından 2 dəfə böyükdür. Bu kub üzərində də göstərmək olar, belə də yazmaq olar. Bu müstəvi olsun. Bu olsun müstəvi. Baxın, bir kateti müstəvi üzərindədir. Belə bir düzbucaqlı üçbucaqdır. Bax. Baxın, bu bildiyimiz düzbucaqlı üçbucaqdır. Təbii ki, bu 90 dərəcədir. Bir kateti müstəvi üzərində olan bərabər düz uca ucağın digər kateti öz proyeksiyasından 2 dəfə böyükdür. Yəni belədir. Digər katetin proyeksiyası gördüyümüz bu qırmızı parçadır. Yəni bu OM parçası, OH AH parçasıdır. Bura A dirsə, bura deməli 2A-dır. Təbii ki, bu olacaq açışdı. Səhr ona ehtiyac varsa. Hipotenuzun müstəvi üzərində əmələ gətirdiyi bucaq. Hipotenuzun bu sarı müstəvi ilə əmələ gətirdiyi bucaqdır. Yəni i̇şte ki, hipotenuzun müstəvi üzərindəki öz proyeksiyası ilə əmələ gətirdiyi bucaqdır. Baxın. Bizdən bu alfa bucağını soruşur. Gəlin baxaq. Gəlin baxaq. Deməli, <coughs> Bu üçsam hipotenuz üzerinde, bu üçsam hipotenuzun müstəviləməyə gətir bucağın dərəcə ölçüsünü soruşur. Gəlin baxaq. Hipotenuzu tapa bilərdəm, demə? Burada bərabəryan düzü açsa deyəndə, indi deməli bu katetdə 2-dir. 2 adısa, yazıq saxlayın ki, əgər bu mail kəsişmə tilinə, müstəvilərin kəsişmə tilinə perpendikulyardırsa Maylin proyeksiyası da perpendikulyardır. Yəni siz sarı rəngli fiquru düzbucaqlı kimi düşünə bilərsiniz. Deməli, katetlər alar lazım deyil bizə. Bizdən zaten bucağı soruşur. Aları götürüb 1 götürək. Götürə. Baxın bax belə. Deməli, 2 1-dirsə, onda Pifaqor teoreminə görə bura olacaq şəkildə 5. Deməli, sinus alfa bərabərdir. Fikir verin bu üçbucaq, düzbucaqlı üçbucaqdır. Qarşı katetin e daha doğrusu tangens alfa. Çünki mənə katetləri verib Qarşı katetin bitişik katetin nisbəti. Bu da olacaq 1 bölünsün kök 15. Və yaxud da belə deyim də. Amma cavabları sinus kosinusundan verdiyi üçün düşünürəm ki, burada hipotenuzu tapmağa ehtiyac var. Kök 5 kök 3 çıxı hipotenuz olur 2 kök hatta 2. Məsələn, sinus alfa bərabərdir. Qarşı katetin hipotenuza nisbəti. İrrasionaldan azad edirəm. Kök 6 böl 4. Yəni, arksinus kök 6 böl 4. Cavab oldu B bəndi. Çiziləəğın 71 nömrəli sualı. Bəli, bu gözəl bir sualdır. Şəkil çəkib hazır olmuşam. Bayaqları şəkilin çəkilmə arzuluğunu göstərdiyimdən, bu dəfə hazır şəkildən istifadə edirəm. Oturacaqlar 5:2 nisbətindədirsə, BOC və AOD üsüzuqları da oxşardır. Onların hündürlükləri də 5:2 nisbətindədir. Qırmızı üsüzuğa fikir verin. Diaqonalın kəsişmə nöqtəsində müstəviyyət kimi OO1 məsafəsini soruşur. Bu məsafəni verir 14-dür. Yəni BC-nin orta nöqtəsindən verilən məsafə 14-dür. Şəkildəki bu 2 dənə oxşar qırmızı qırmızı üçbucaqlı düzbucaqlı üçbucaq var. Deməli OO1-in 14-ə nisbəti 5-in 7-yə nisbətidir. OO1/14 = 5/bu tərəf. 5/7. Bu da eləyəcək 10 sm. Və salam. Eyni sualı Böc kətedi 16 olan, ee iti bucaqlı buuların biri 30 olan düzaçağın hipotenuzu alfa müstəvi üzərindədir. Bəb bir, bir müstəvi düşünək, hipotenuz olsun alfa müstəvi üzərində. Baxın.